Salam hörmətli kanalınız izləyicilərimiz. Mən sizə bu günləri Xırdalanın tam mərkəzində 16 mərtəbəli binanın 15-ci mərtəbəsində 146 kvadratdan ibarət olan mənzil təqdim edirəm. Bu mənzilimizin giriş hissəsidir. Burada şkaf da yığa bilərsiz, sağda da, solda da. Bu mənzilimizin giriş hissəsidir, qon hissəsidir. Gördüyünüz kimi mənzilimiz çox gözəl. Təmir olunub, yer parketdir, mozaika ilə yığılıb. Məktəb, bazar, bağça tam yaxınlığındadır. Burda yerləşir qonaq otağımız. Qonaq otağının 2 dənə gördüyümüz kimi pəncərəsi var. Tavanda da əl işlərini görürük. Çox gözəl, zövqlə təmir olunub. Televiziya xəttinin yeridir burada. Və burada belə bir böyük bir eyvanı var. Eyvan da tam şəkildə can balkon yığılıb. Razın sayğacı və kondisioner aparatının yeridir. 146 kvadratdır, 3 otaqdır. Burada trafo da var. Bu mənzilimizin qiyməti 131.400 manatdır. kvadratı düşür 900 manata. Qubçalıdır. kvadrat 900 manata düşür. 131.400 manat. Real alıcılara cüzi endirim nəzərdə tutulub. Ev sahipli ilə daşımak lazımdır və kombi sisteminə qədər çəkdik gördüyümüz kimi. Burada da belə bir e, ortaqlar bunu da Nizə istəsə istifadə edə bilərsiniz. 4-cü otaq kimi, yəni iş otağı kimi və burada uşaq otağı kimi istifadə edə bilərsiniz. Burada da gördüyünüz kimi bu şüşəni burada bağlı yanda içəri görünmür. Bu istiqamətə kəssə içəri görünür. Nizə istəzsəz onu özünüz o zür istifadə edə bilərsiniz. Təmirə də diqqətlə baxaq. Səliqəli təmirdir. Bu oldu bizim qonaq otağımız. Keçən indi məndə digər otaqlarımızı sizə təqdim edim. Burda solda yerləşir mətbəx. Gördüyünüz kimi mətbəx də geniş bir mətbəxdən ibarətdir. Burada da televizor xəttinin yeridir. Mətbəxin yeri burada tam şəkildə hazırdır. Stendlər çəkilib. Aspiratorun şaqtanı yerini görürük. Ən yəni, mətbəximizdə də rahatçılıqla oturub durmaq üçün gördüyünüz kimi dəstəqədər yeri var, geniş bir mətbəxdən ibarətdir. Keçək indi mən sizə ikinci otağımızı təqdim edim. Bura ikinci otağımız yerəşir burada. Görürsünüz, hər otağın özünün müstəqil pəncərəsi var. Belə bir bayıra baxışı var. Burada da gördüyünüz kimi mərkəzi yoldu şəhərə gedəcəyik, görünür. Marşrutda binanın 100 metri ilə hərəkət edir. Təzə bazar, 2 nömrəli 9 nömrəli məktəbin yaxınlığında yerləşir. Binanın özünə məxsus 24 saat işləyən marketi var, Grand Market 24 saat işləyir. Gecənə bax, burada xoludur. Xol da gördüyünüz kimi genişdir. Burada istəsəniz divan da qoya bilərsiniz. E, stol da qoya bilərsiniz, balaca bir stol. Çünki burada e, televizor xəttinin yeri də var, gördüyünüz kimi. Yəni istəsəniz bunu da edə bilərsiniz. Holun geniş olduğu üçün. Keçə digər otaqlarınıza. Burda yerləşir. Digər yataq otağımız. Burda da yenə yani, həmçinin televiziya xəttinin yeridir. Bura olub eyvan, sadəcə eyvan burda asıblar. Bu şəkildə genişləndirirlər. Burda yerləşir saatərlə qovşaq. 2 santərlə qovşaq var. Gördüyünüz kimi asma tavana yığılıb. Na sistemlər çəkilir. Burda isə ikinci sayətə qovşağına yerləşir. Geniş bir santərlə qovşağından ibarətdir. Diqqətlə baxaq. Asma tavana və quşbağının yerə. Həqiqət sistemlər gördüyünüz kimi çəkilmiş şəkildədir. Faciola Reydam 146 kvadratdır. Tamamı 3 otaqdır. Bir balaca otağı da sizə göstərdim. Yəni 4 otaq kimi istəsəniz, istifadə edə bilərsiniz. Siz də evinizi mülkünüzü satmaq istəsənsiz, linkdə olan nömrəyə əlaqə saxlayırsınız, evinizi mülkünüzü satmaqda sizə yardımçı ola bilərik kanalımıza abunə olun, videolarımızı bəyənin ki, yeni evlər mənzərələr çəkdikcə sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzərlərimizlə tanış ola biləsiniz. Buguna bu qədər, sağ olun.